Respublikamızın hər yerində olduğu kimi Sumqayıtda da geniş abadlıq quruculuq işləri uğurla həyata keçirilir. Şəhərdə əhalinin rifah halının yaxşılaşdırılması istiqamətində müəyyən işlər görülür. Çoxmərtəbəli yaşayış binalarına dam örtüyü vurulur, girişlər təmir olunub, dəmir qapılar quraşdırılıb. Mikrorayon və məhəllə daxili yollara asfalt örtüyü çəkilib. Sumqayıt şəhərində payız-qış mövsümü ilə əlaqədar olaraq kompleks tədbirlər də həyata keçirilir. Şəhər ərazisində 357 yaşayış binasının zirzəmisi çirkaf və qurum sularından məhşət tullantılarından təmizlənib. Hazırda bu sahədə işlər davam etdirilir. Şəhərin 4, 6, 9, 10 və 13-cü mikrorayon ərazisində yaşayış binalarının zirzəmiləri çirkab sularından, məhşət tullantılarından təmizlənilib. Sumqayıt şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin işçiləri tərəfindən zirzəmilərdəki antisanitar vəziyyət aradan qaldırılıb. O cümlədən mövcud borular dəyişdirilib, su kanalizasiya xətlərinin təmizlənməsi işləri aparılıb. Daha sonra sanitar vəziyyətin sağlamlaşdırılması, əhalinin sağlamlığının qorunması, yoluxucu xəstəliklərə qarşı profilaktik tədbirlərin reallaşdırılması məqsədi ilə gigiyena və epidemiologiya mərkəzi əməkdaşları tərəfindən dezinfeksiya və deratizasiya işləri həyata keçirilib. Evimizin üstünü vurublar. Ondan sonra padvallar təmizlənir, dezinfeksiya olunur, təmizliyə riayət edirlər. Belə qayğını görürəm, sevinirəm. Ölkənin prezidentinə təşəkkür edirəm. Həyat bacıya yaxşı baxırlar, padvallar təmizlənir, dərmanlanır, qabaqlar dərmanlanıb eləmir. Amma indi azıqınıq yoxdur. Allah son sağ versin prezidentimizə. Qeyd edək ki, şəhər ərazisində 1363 çox mərtəbəli yaşayış binası mövcuddur ki, bunların da 825-i zirzəmilidir. Hazırda Sumqayıtda 111 sulu zirzəmi var ki, onların da noyabr ayının 15-nə kimi təmizlənməsi nəzərdə tutulub. Təmizlik işləri bitdikdən sonra zirzəmilərdə dərmanlanma işləri görüləcək. Gigiyena və epidemiologiya mərkəzindən verilən məlumata görə ziyan vericilərə və ətrafa mikrob yayan həşəratlara qarşı bu cür tədbirlərin keçirilməsində əsas məqsəd yoluxucu xəstəliklərin qarşısının alınması və profilaktikası, həmçinin gəmiricilərə, müxtəlif ziyanverici həşəratlara qarşı mübarizənin əsasını təşkil edir. Görülən işlərə sakinlər də öz münasibətini bildirib. Aşağı mərtəbədə qalıram, özüm birinci mərtəbədə. Demək olar, qapının rəngi ağzı qənətlərdən bilinmirdi. İndi maşallah, 2 ildir ağzı qənətin rəngini də tanımırıq. Çox qəşək təmiz sərgəli, dərmanlanır tez-tez, zibil təmizlənir, əsas odur. Bugün mən şəxsən təşəkkür edirəm şəhər rəhbərliyinə ki, şəhərdə olan abadlıq təmizlik işləri, binalarımızın zirzəmilərində olan zirzibillər, o sovet dövründən qalma zirzibillər hamısı bugünlər təmizlənir, dərmanlanır. Bloklarda təmir işləri gedir, şəhərimiz abadlaşır. Təşəkkür edirik ki, yəni bizə belə qayğı göstərirlər. Yağan yağıntılar və intensiv hərəkət nəticəsində küçə və prospektlərin hərəkət hissəsində asfalt beton örtüyünün deformasiyaya uğramış və dağılmış hissələrinin təmir bərpa işlərinə də start verilib. Təmir bərpa işləri zamanı deformasiyaya uğramış və dağılmış asfalt beton örtüyü yenilənib. Sumqayıt şəhərində əhalinin rifah halının yaxşılaşdırılması daim şəhər rəhbərliyinin diqqət mərkəzində olub. Bunun üçün icra hakimiyyəti başçısı Zakir Fərəcov öz tapşırıq və tövsiyələrini verir. Onda bildirək ki, Sumqayıtda ətraf mühitin mühafizəsi ilə bağlı müəyyən işlər də görülür. Təmizlik daxili mədəniyyətin, mənəviyyatın, estetik zövqün göstəricisidir. Eyni zamanda sağlam genofondun qayğısına qalmaq baxımından əvəzsiz nemətdir. Bu mənada şəhər rəhbərliyi gərəkli layihələrin həyata keçirilməsinə göstəriş verib. Bu tədbirlər sırasında şəhərin stansiya Sumqayıt ərazisində abadlıq işləri həyata keçirilib. Antisanitar vəziyyətdə olan ərazidəki natəmizlik tamamilə aradan qaldırılıb. Bundan başqa Nizami küçəsində yerləşən Bəram dispanserinin həyatyanı sahəsindəki ərazidə də iməcilik aksiyası keçirilib. Burada da natəmizlik aradan qaldırılıb. Ərazi bellənib, alaq otları vurulub, ağaclar isə budanıb. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.